Amerika'nın itidi. Şimdi Putin'den sonra hedefi Türkiye Erdoğan koydular. Şimdi de oradan Türk'ün de iti, Türk'ün de Ermenisi Yunan. Biz bu meselelerle meşgul olmalıyken, biz dünya siyasetinin hardan gelip hara gittiğini üzerinde çalışmalıyken, Cenubi Azerbaycan, İran kaynıyor. O meselelerde, tekçe o meselelerde olmamalıyız, Aziz Tamuşaşı. Orada biz öncü rol almalıyız. Gelecek müeyyenleştirmeliyiz. Strateji üretmeliyiz. Bak, Fazıl Bey'im gelmişti. Sabah canlı yayında olacak. Gürcistan Azerbaycanlısı ve Gürcistan'da prezidentliğe namzetliğini veren adam. Gürcistan Namine Partiyası'nın sədri. Allah burada bir 10 dakika söhbət elədik. Ürəyim parçalandı. Gürcistan'ı tamam unutmuşum. Yoktu Gürcistan. Yoxdur. Nə dəstək vermirik, nə arxasında durmuruq. Və siz hara gedib sokaq pulu hara xərcləyirsiniz Gürcüstanda? Nə gürcü dilini öyrədə bilmirik, nə öz dilimizi öyrədə bilmirik. Ən çox bizik, heç bir yerdə yoxuq. Adımızı dəyişdirirlər, toponimlərimizi dəyişdirirlər. Gəlib Ziya Məmmədov kimi bir quldur yığınının, bir quldur qrupunun əlində əsir-yesir qalmış. Bu ölkənin daxilində bir qurum işləmir. İnsanlar narazı, insanlar narahat. Tərtər işi oradan, nardaran işi buradan, tovuz işi buradan. İndi yeni bir iş açırlar, siyasi məhbuslar gedir. Ərzaq qıtlığı təhlükəsi oradan, çörəkdə gündəlik bahalaşma, hər şeydə bahalaşma. İnsanlar da qanaqlı. Qazinin üzərinə gedirlər. Polat Həşimovun anası çox gözəl demişdi. Bu qəhrəman olan silah götürəndə qəhrəman olur bu. Bu etiraz edəndə dəli. Necə olur bu? 10 dəfə, 100 dəfə, 1000 dəfə demişik. Şəhidlər haqqında və qazilər haqqında qanuna ehtiyac var. Şəhidi və qazini qanun qorumalıdır. Qanun. Bax belə, əziz tamaşaçılar. Deməli, 2000-ə qədər bizi insan canlı yayında izlədi. YouTube-un da bu yeni YouTube ümumiyyətlə biz anlamıram, bilmirəm YouTube-un sahibinin adı Markdırmı, nə? Sən başına dönüm, Mark. Bizim canımızı bu qədər çıxar. Markdırmı, nədir o? Markdırmı? Əsəbləşmə, hisslənmə, sən bizim bu dəqiqə müdürümüzsən, sən bizim elə sponsorumuzsan, ay Mark. Bu YouTube-un anasını belə ağlatma. Da, gündə bir trend gətirsin, gündə bir şey, canımız çıxdı, öldük. Azərbaycan hakimindən betər olubsan, ay Mark, ay YouTube. Trend çox değişir YouTube'da. Ama aziz tanışmışlar biz işimizin başındayız. Daha bir canlı